Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Dekabrın 23-də Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata əsasən, Bakıda və Abşeron yarımadasında ara bir yağıntı olacağı, bəzi yerlərdə sulu qara nisbətən yüksək ərazilərdə qara keçəcəyi gözlənilir. Redaktorumuz xəbər verir ki, səhər bəzi yerlərdə zəif duman ara bir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcədə isti, gündüz 3-5 dərəcə isti, Bakıda gecə 3 dərəcədə isti, gündüz 3-5 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında ara bir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı, duman olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Havanın temperaturu gecə 0-3 dərəcə isti, gündüz 3-8 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 10-15 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq.